dəfələrcə fermada oğlanlar və qızlar arasında qalmaqalların şahidi olmuşuq. Və son zamanlar, xüsusilə də səs vermə zamanı bunu daha çox qabarıq şəkildə görürük, izləyirik. Və xüsusilə də dünənləri oğlanların bir araya toplanıb məhz bu mövzunu müzakirə etməsi də diqqətimizdən yayılmadı. Hal-hazırda iki bəy iştirakçımız var, onlarla müsahibə edirəm. Fuad və Musa, xoş gördük hər birinizi. Xoş gördük. Yəqin ki, xatırladınız. Bu qədər böyük müddət keçməyib, dünəndən danışıram. Yenə nə baş verir fermada? Heç nə baş vermir. Oğlanların suyu da, yeməyi də, içməyi də, paltarları da deyiblər ki, gör biz onlardan alırıq. Paltalarımızı yullarmış, gör yeməyimizi bişirib bizə gətirilərmiş. Buna heç gezini də demirlər. Səs vermələrdə də dəfələrcə özləri qeydirlər. Hətta mən o qurublarda bir çox böyük səhv deyirlər. Nə bizim paltarımızı yumurlar, özümüzü yumurlar. Mələk sizin paltarınızı yuyur. Məni? Bəli, aşurun paltarını yuyur. Bir kərə yuyubdur, o da xaiş nəticəsində. Özünüz niyə yumursunuz ki paltarları? Mən özüm yuyuram, Musa da özü yuyur. Və bu aşur da özü yuyur. Problemi çevirməyə nəsət olar. Sadəcə aşurun işi olduğuna görə, başı qarşı olduğuna mələkdən xaiş edir ki, dedik mən işim var, bostanda işləyirəm. Sən bir dənə stağa qoymuşsun, sudaydı, doğumdan yaxala az. Baş salam, ondan sonra paltar yudu söhbəti yoxdur. Çay da biz qoymuşuq, yeməyi də pişirmişik. Yeməyi xanımlar pişirmir. Püşqatmada da yemək, xanımlar pişirmir. Yəni ki, bizim elə bəylərimiz var ki, Rəşaddır, mən də bilinən bacaram, aşur da bacarım. Yəni xanımlardan çox dadlı və ləziz yeməklər pişirir. Sizlə də deyilənə görə Rəşad çox dadlı yeməklər pişirir. Rəşad belə pis çıxma, mənə tələbəm. Sizin tələbəmizdir, siz daha dadlı pişirirsiniz. Öyrətmişəm də. Musa təəccübləndi deyəsən. Musa, bu aşurun intiqamı haradasa ola bilər dünənki bu müzakirə? İntiqam deməzdim. Ki, mən deyərdim ki, elə Fuad düzdür. Həminki söhbətə görə şəxsən mən də razıydım aşurla ki, yəni ki, heç də suları tək onlardan gəlmir. Yəni, yemək onlardan gəlmir. Yeri gəlsə, özləri də təsdiqləyiblər ki, mən bura gələn gündən təsdiqlənib ki, istər Rəşadın, istər Aşurun, istər Fuadın üçün də əlinə mən yemək yemişəm, pişirdiklər yeməkləri, hazırladıqlarını yemişəm. Ki, çox da qəşən gəlmir, özləri təsdiqləyiblər ki, çox gözəl əl qabiliyyətləri var. Yəni ki, ona görə yeməklə heç razı olmaram. Bəlkə də haradasa, əksini mən vurgulayardım ki, daha ləziz yemək yemək üçün yeməyi onlar verə bilərlər Fuada, Aşura, Rəşada, daha ləziz yemək yiyərlər, ağızlarının dadı dəyişər. Bütün bu ayrılmaq istəyi yeməyə görədir. Məncə bu deyil səbəb. Tək o deyil səbəb. Nəyə görə? Burada belə deyək də, yüngülvari bir prinsip söhbəti gedib ki, oğlanlar belə çıxır ki, yəni ki, çay dəmləyə bilməzlər. Bu səhər məsəl üçün çayı mən dəmlədim. Ki, yəni, durdum özüm. Getdim dəmlədim, orada elə də çətin bir şey yoxdur. Halbuki mən birinci-ikinci dəfə idi mən çay dəmləyirdim ömrümdə, yəni dəmləməmişəm. Ki, orada qeyri-adi bir şey yoxdur, eləcə də yeməkdə qeyri-adi bir şey yoxdur. Prosta necə, xoş gülər üzlə biz göstərmək istəyirik ki, yəni elə deyil, yəni gözəl xanımlar. Siz də mümkündür, yəni? Bəli, paltararımızı da yuyuruq, yeməyimizi də özümüz pişirib yeyirik, hətta daha ləzzətli olur. Çayımızı da dəmləyib içirik, yəni orada qeyri-adi bir şey yoxdur. Əgər işlər püşqatma ilə həyata keçirirsə, niyə onda xanımlar bu fikri sizə qarşı istifadə etsinlər ki, biz xanımlar yemək pişirik, çayı biz dəmləyirik, paltarları biz yiyoruz? Bir söz deyim, Yeganə xanım, ağır işlərə həmcə bizi göndərirlər. Amma niyə odunu xanımlar doğrayıb? Xeyr, odunu xanımlar doğrayıbdır. Hətta səmayə siz odunu doğratdırırdınız idarə üçün. Mən öyrədirdim, səmayə odunu doğramağa, bir də nəriminə odunu doğramağa mən öyrətmişəm. Onlar odunu doğramağa bacarmırdılar, onu öyrətdik. Sadəcə odun bir qırağa, atlarda xanımların anlayışı olmadığına görə biz oğlanlar gedirik. Amma halbuki atlar, heyvanlar başqasında olduğu müddətdir biz gedirik. Biz öz insanlığımızı, hörmətimizi görsədik. Yəni, elə işlər var ki, görünməyən tərəflərdə. Bəli, mən etiraf edirəm. Sadəcə olaraq, bunlar bir dənə səs vermədə otur qoy eləyib fikirləşirlər, deyirlər ki, biz bugündən sonra oğlanların qarşısına çay qoymayacaq, yemək verməyəcəyik, insanlıq ölüb deməyə. Və xüsusilə də səs vermədə bu daha çox hiss olunur son əftələrdə. Qızlar birləşir oğlanlara səs verir, oğlanlar birləşib xanımlara səs verir.
Yo, bizim heç kəsə intriqamız yoxdur. Mənim bir nəfərlə intriqam var, o da Nərmindir. Gedənə kimi səsimdə onu olacaq. Mən sizin intriqanıza o qədər də yəni ürəkdən inanmıram. Buyurun. Ola bilər. Ya intriqaya deyəndə, o birləşməyə deyəndə oğlanlarda elə bir ehtiyac yoxdur ki, biz kiməsə qarşı birləşək. Bizim daha çox fikirləşdiyimiz şeylər var. Məsəl üçün, Fuadda var ki, kartof sahəsidir. Ki, oranı dirçəldibdir də, bəlkə də mümkünsüz də mümkün etdi. Mənim fikrimdə başqa planlar var. Eləcə bu digər o Aşırın, Elşəni, Ələşən. Planlarımızda əslində danışacağım. Amma deyirsiniz ki, olanlarda belə fikir yoxdur. Mən nümunə olaraq Eman adını çəkə bilərəm. Emanın səs verməsini. Emanın səs verməsi? Bəli. Ema Aşıra hörmətsizlik edirdi. Aşır da bizim qardaşımızdır. Qardaşımız olan hörmətsizlik, biz onunla hörmətsizlik edirdi. Oğlan birliyi daha çox qabarıqdır. Oğlan birliyi həmişə var, olacaq. Amma Musa bura gələndə dedi ki, nə oğlan birliyi, nə xanım birliyi. Ümumi firma birliyi olacaq da, mehriban münasibətlər filan. Amma neçə vaxtdır buradasın? Var, həmin birlik istədiyim ki, var. Əksinə Musa, mən düşünmürəm ki, var. Yəni ki, belə deyərdim ki, məsəl üçün, ağızda 32 diş olur. Amma 32 dişin müəyyəni ağı dişdir, müəyyən kəsici dişdir. O söhbətlər var. Məyyənləri də olur ki, üzr istəyirəm ifadəmə görə, çürük dişdir və o dişləri sadəcə olaraq çəkirsən, əvəzini implant edirsən, yeni diş qoyursan. Beləncə söhbətlər ola bilər. Firmada çürük dişlər var. Bəli. Bu adın yaralı mövzudur. Bəli. Sadəcə bizi necə yeganə xanım? Mən burada 12 nəfərin birliyi hamısını yarada bilərəm. Sadəcə burada elə bir çürük insan var ki, elə bir çürük insan var. Keçmişdə baş qaldıra bilməyib, amma yeni iştirakçıları görüb, hətta səmaya güvənib baş qaldırıbdır. Səmaya güvənib baş qaldırıbdır. Ona görə də öz istədiyini eləmək istəyir. Kim? Çürük də, çürük iş. Axtarıb taparıq vaxtıkən. Artıq tapmasız ki, onun haqqında danışırsınız da. Tapmayacağım, amma məndə də, məndə qalır. Açıqlayacaqsınız da, yəqin. İnşallah. Yaxın günlərdə. Səs verməsində. Səs verməsində, hətta. Hə. Plan belə qurmuşsunuz. Plan qurmamışam, sadəcə mən öz real səs verməmdə öz real fikrimi deyəcəm. Yəni xanım iştirakçıdır. 11 nəfər, 12 nəfərin 11-i mehribansa, bu insan gəlir ortada qalma, qal, dava salır, çıxır gedir. Mehribancılığımıza bizim paxıllıq edir. O insan mən hesab edirəm ki, o insan burada olmasa biz çox mehriban deyib gülən şəhər. Qalma qalma. Normaldır da. Həyat bizim istədiyimiz kimi deyil ki, hər şey bizim... Həyat əslində biz istədiyimiz kimi edə bilər. İstəmədiyimiz adamı çıxarsaq. Buyurun Musa. Nə söz deyim ki, Yegən xanım. Yəni ki, burada elə də ay qız birliyi, oğlan birliyinə qarşı bütün günü dava, şava, elə şeylər yoxdur. Yəni mən deyərdim, gördüyüm qədəriyilə. Ki, valla otururuq elə səmasıdır, nə bilim, qeyri qız xanımıdır. Ki, özümüz olur ki, oturuq, söhbət edirik, deyirik, gülürük. Yenə deyirəm, müəyyən insanlar var ki, təkliyə bəlkə də qapanırlar, bəlkə də xoşlamırlar elə. Ancaq istəyirlər ki, diqqət onun üstündə olsun, biz onun yanına. Ola bilər yəni, eqoizm ola bilər, ilaxır ola bilər ki, biz amma eləyirik, mən onu görürəm. Sadəcə olaraq müəyyən səs vermədə, sonki səs vermədə xanımlar birləşdilər, o birləşmənin yarım saat arxasınca, bir saat arxasınca öz aralarında da böyük da münaqişə düşürdü. Yəni ona da mən birlik deməzdim. Ən azından qalmaqalarınızı Facebook zamanında müşahidə edirəm. Bir-birinizlə, indi sözü sizə aid eləmirəm, amma insanlar var ki, bir-birinin boğazından sözü belə keçmir. Buyurun. Keçən Facebookda da mən belə bir ifadə işlətdim, siz özünüz yaxşı tutdu səmin ironiyana. Ki orada bir növ sarkazm idi ki, dedim, yarım saat olur da təxminən xronometrajı Facebooka. Ki 23 saat yarım insanlar var ki, tam başqa olurlar, baxırsan ki, əla, super, bununla mən çıxanda da dostluq eləyərəm. Amma o ki, Facebook başladı, həqiqətən mən çox insanlar var ki, fikir vermişəm, tanımıram, düzgün, beləncinə qaram. Belə deyil axı bu insan. Bu insan belə deyil axı. Niyə belə eləyirlər? Bu insan yaxın idi. Bu iki insan yaxın idi. Bu insan niyə buna söz atdı? Belə şeylərə şahid olmuşam. Səbəb sizcə nədir? Niyə məhz Facebookdan sonra həmişə qalmaqallar yaranır? Özümə də maraqlıdır. Bəlkə də ola bilər ki, kamera hərisliyi. Məsələn üçün 24 saatdan psixoloji, elementar psixologiyadır. İnsan 24 saat yanında olmur, yani. Unudur. Hı-hı. Amma orada sırf köklənirsən ki, məni hal-hazırda kamera çəkir. Hal-hazırda yeganə xanım aparıcıdır, biz onun mütəmadi təmasdayıq və suallar. Və bu insanın yarımsa... içində nə düşünürsə, hamısı dilində artıq bəli. Səslənir. Özlərin məşhur hesab edirlər, yeganə xanım. Oh, va, o qəşən sözü gedir.
Xüsusilə də Nərmin xanım özünü çox məşhur hesab edir. O özünü məşhur hesab edir, heç o məşhurun mu hərbisində deyil. Bir daha baxın, siz bilirsiniz ki, Nərmin haqqında burada deyilən hər kobud ifadə, mən hər agresiv fikir deyirəm, arxasında duram. Xoş olmayansız onun fanatlarına qarşı da bir. Çünki mənim özümə belə irad tuturlar həmin o tamaşaçılar. Düzdür, indi bir söz deyim. Baxan tamaşaçı onu 1 saat görürsə, 23 saatını görmürlər. 23 saatını görsələr, Nərmini heç fanatı deyil, Nərminə salam vermək istəməzlər. Nərminin bildiyi şeylərin bəlkə bir %10%-i mən bilmirəm. Düşünən vaxtımız azdır, artıq Facebook sualları birazdan başlayacaq. Ona görə yekunlaşdıraq. Aranızdakı o oğlan birliyi, qız birliyi nə baxsa ümumiyyətlə birlik adı altında birləşəcək. Buyurun, son olaraq. Qısa demək istəyirəm ki, bizdə birlik deməzdim, bizdə dostluq deyərdim. Düz. Fermaçı dostlar. Buyurun. Mən Səma ilə düzdür, çox yaxın dostum. Kəlməmiz bir-birimizin boğazından keçir. Səma ilə mən o qədər dava eləmişəm ki, davamıza necə olub? 20 metr aramıza məsafə bir-birimizi acılamışıq. Get buradan, sən görmək istəmirəm, qışqırma üstümə, sən kimsən, belə elə. Amma 15 dəqiqədən sonra biz qucaqlaşmışıq, söhbət eləmişik, demişik, güncü. Bizim davamız elə olub, çünki bizdə dostluq pərdəsi var. Belə də davam edin, dostluğunuzu qoruyun. Belə də davam edəcək, burada da davam edəcək, çöldə də davam edəcək inşallah. Ümid edirəm, hələlik. Hələlik.